Bir dəqiqə. Bax, mən yolun kənarında dayanmışam, səni gözləyirəm. Düzdürmü? Deməli, dayanmışam sözü necə olacaq rus dilində? Стою. Отлично. İndi hamısını bir yerdə görün bir yerdə. Я стою у дороги. У дороги, у дороги. У дороги. А. Я стою у дороги и жду тебя. Жду. J hərfini yaxşı de. Жду. Жду. Ay sağ ol. Жду тебя. Deməli, təzədən bir də de görüm. Я стою у дороги. Yox, düz deyirdin. Bayaq düz deyirdin. Vurğu hara düşür? У дороги. R-dan sonraki o hərfinə. У дороги. Sən i-yə vurursan, burada o-ya vurulmalı. Я стою у дороги. Ay sağ ol. Жду тебя. Super. Bəli. Sonra, məsəl üçün, sən taksidəsən, düzdür? Deyirsən ki, zəhmət olmasa bu yolla gedin. Necə olacaq? Zəhmət olmasa bu yolla gedin. Birinci, onu düşün ki, yolun üzəri ilə getməyi düşünür. Düzdürmü? Onu nəzərdə tutur. Və o həmən yolda hərəkət var. Uzun bir hərəkət var. Düzdür? Deməli, burada po qoşmasından istifadə etməliyik. İndi, gedin sözü necə olacaq? Идите. Yox, miniklə gedirsən. Taksidəsən. Езжайте. Езжайте. Aha. Той дороги. Aha. Дорогу. Deməli, езжайте, пожалуйста. Düzdürmü? Gedin zəhmət olmasa. Пожалуйста. По этой Ay, sağ. дороге. Bəli, по этой дороге. Езжайте, пожалуйста, по этой дороге. Yaxşı, eləcə də məsəl üçün insan piyada gedir. Ona necə deyəcəksən? Идите по. Ay, Идите, пожалуйста, по этой дороге. ay sağ. Sonra növbəti bir variantı deyək. Piyadandan deyəcəksən, hə? Və yaxud miniklə fərq eləmir. Məsəl üçün, gedin bu yolla sona kimi. Gedin bu yolla sona kimi. Necə olacaq? Gedin bu yolla sona kimi. Идите по этой дороге. Дороги Дороги до конца. до конца. До конца. Deməli, idите və yaxud езжайте по этой дороге. Идите, езжайте по этой дороге до конца. Super. Молодец. Bəli. Sənə ona görə bir neçə dəfə deməyini istəyirəm ki, birinci ağzını öyrəşsin, düzdürmü? Və düzgün qulağın, beynin onu yaddaşa atsın. Ki sonra sən düzgün deyəsən.